Oradadılar mı? Gəlib, qoy gedim görüm gətirmək olar mı? İstəmir. İstəmir. O da imtina eləsə mən məhv oldum. Ay Mirqasım kişi, bu da imtina eləsə Rəhman bəy etməsin imtina. Gəl gedək ikimiz. Mənim bu kişiyə yazığım gəlir. Gedək imtina eləməsin. Hə, oğlu gəlib də. Hə, şücaət verdiyi sözü tutdu, gətirdi. Gedək, gedək onun. Bir şey deyim, oğlunun adı nədir? Nə? Çox şükür adım bilirsiniz. Çox şükür. Bu arada siz de benim otağıma ilk defa gelirsiniz. Evet. Güzel otakta. Hardadır? Niye ki? Buyurun gelin buraya. Oğlum sen bir iki dakikalık kameranı o tarafa tutarsan. Oğlum kameranı bu tarafa. İcazə ver görüşsünlər. İki uşaq imtina etdi onlar. İki uşaq imtina elədi. Eşidir mi? Mirqasım dur gəl bura. Arifəni də gətir bura. Arifəni də gətir bura. Gətir, gətir. Narahat olma, üzünüzü verməyəcəyim. Keçək ora, üzünü verməyəcəyim. Oturun siz orada. Axı söz verdin. Axı söz verdin. Gəlin, gəlin bura Arifə. Götür Mirqasımı da gəl bura. Bütün gün onu da qolundan tutub fırlayırsan ona. Yox, Rəhman bəy, yox. Mən çox üzr istəyirəm sizdən. Yox. Xanım, deyildisə, üz görsənməyəcək. Mənim bu gündən sonra bu lazım deyil mənə. Buna gəlibdi. O gəlib, atasın həmişə. Mirqasım, dur bura gəl. Uuu, bu neymiş o? Dur bura gəl, Mirqasım. Arifə də götür gəl. Xoşqədəm xanım buna DNK eləyəcək imenini sənə görə, Arifə. İmenini sənin bayaqçı sözüvə görə Mirqasıma, Mirsamirə DNK eləyəcək, dur gəl. Sən özünə baxma ki, qızın sənə dedi, sən mənim anam deyilsən. Amma mən elə şeyləri heç vaxt qəbul eləmərəm. Sən o sözü səhv dedin. Mirqasım məndən 8 milyon önündə üzr istədi. İndi bundan sonra sən də üzr istəyəcəksən. 8 milyon yox, 10 milyon olmuş o. O sözə görə sən də üzr istəyərsən, Arifə. Durun gəlin də bura. Gəl bura, ay, ay. Durun gəlin bura, ikiniz də. Nə oldu? Gör necə qorxur ya arvaddan. Gör necə qorxur ya arvaddan. Bədbəxt insan, dur gəl bura. Gözləyirik. Bir dənə səbir. Çəkmir, olsa vermir də. Orada baxırsan, baxırsan orada. Sən varsan. Görünür o efirdə gedən burdadır. Gəl, Şücaət xanım, gəl belə eləyək. Yox, bura getməyəsin. Yaxşı, gəlsin bura. Gəl bura. Amma... Yox, birdən burarsan, eləyərsən. Bu icazə ver. Dur, atası ilə görüşsün. Yaxşı deyil. Allah, dəhşət, ilahi, mən nələr yaşayıram. Nələr yaşamırsınız? Ay Allah, mən... O bədbəxtçiliyin ucundan ucundan. Ay xanım, xanım, sənin əlindən qaçıb ha. Kim? Valla, mən səni gördüm, özüm qorxuram. Ay qarış, siz necə dolanırsınız? Gözəl, mənim uşaqlarımda olan tərbiyə o 8 dediyiz uşağın birində varsa başımı kəsir. Mən elə uşaq sağlamışam. Gəl. Görüş. Mən 22 ildə bir dəfə özün görmüsənsə kişi kimi də görmüşsən. Görüşsün də. Görüşsün. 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 Allah Allah. Allah Allah söhbət de yoxdur, xoş gədən xanım. Bu nə deməkdir ki, Allah Allah? Mən hardayam? Heç olmasa məni göstərin, tamaşaçı məni görsün. Ay rejissor.
Göstərin ki, görün tamaşaçı görsün, Şücayət xanım məni də artıq divara diriyibdir. Bax, burada dayanmışam. Ay, Rəhman bəy, bu nə gündür düşmüşük. Xanım imkan vermir ki, otağımda hərə gedin. Dünən bunun dediyi söz məni bütün çilədən çıxartdı. Bütün çilədən çıxartdı bunun mənə dediyi o dodağının altında mırıldadı ha. Ay, xanım, elə sözlər demə, qadın. Çünki ona iki mənə uşaq saxlamışam 28 ildə ona görə. 28 ildə məndən bir kəlmə artıq əsli söz eşidib, dünən o sözü deyib. Amma siz uşaq, necə uşaq böyütmüsünüz ki, çatasına sarılmadı da? İstək yazılmadı. Necə? Dünənki sözə görə. Hansı sözə? Dedi, bir dənə Səidə qızımda. Yaxşı, dünənki sözə görə, bugün üzr istədi. Dünən Mirqasım deyəndə ki, mənim bir dənə balam var, o da səkinədir. Necə oldu? Bu uşağın qəlbi çöndü. Yoxsa bu günə qədər yalan deyənə Allah. Mən dönərək mi deyirdim, gedəcəm yanına, pul verəcəm, telefonu da verəcəm əvvəl. Həmən telefonu. O sözdən sonra dedim, yox. Hələ öz telefonumu verirdim hələ. Öz telefonumu verirdim ki, zəng eləsin. O sözdən sonra yox. Sən indi DNA testi istəyirsən. Arifə demir ki, gəl DNA testi ver. Çəkmə mənim üzümü. Çəkmir. Bir dəqiqə, biz qızımız üçün gəlmişik. Hə, lap yaxşı eləmişsən. Qoşmaqların da atası görsün. Mən tələb elədim. Sən tələb eləmə, atanın özünə nə olub? Ata da dedi, ata da gələ bilmədi. Gələ bilmədi. Bax, Şücayət xanım. Mən gətirmişim. Şücayət xanım. Bir dəqiqə sənə söyləyəm. Nəysə, siz bu davanızı evinizdə eləyərsiniz. Birləşdirdim də nəhayət ki sizi. Birləşdirmək lazım deyil bizi. Mən Mirqasımı istəsəm sabah gedərəm evimin içində görərəm. Mən sabah istəsəm ərizə verərəm məhkəməyə, deyərəm mənim zaqslı kəbinli uşaqlarımın atası olub, indi də geri qayıdıram. Gedib evimdə uşaqlarımın atasını istəyir, yaşamaq istəyirəm. Eləyərəm, eləmərəm. Eləyərəm, o bilir. O kişi də deyir, eləyərəm. Çünki Arifə var, ha? Arifə, Mirqasımın zaqslı kəbinli məndə oğlu ola qız doğubdur. Nə danışırsınız? Səkinə doğulandan sonra mən boşa... Xeyr! Səkinə doğulandan sonra boşanmışam. Doğunma tariximi WhatsApp-da sizə göndərəcəyəm boşanma tariximi. Səkinənin doğum tarixinə baxarsınız. Nə danışır? Ah xanım, bu üçün də boyaydın ki boşansın. Xeyr, xeyr, xeyr. Mən istəyir, o mən istəyir. Mən birinci dedilər ki, Mirqasımı evləndirirəm, baldızım dedi. Dedim, evləndir bacı, ürəyində istəyir. Kişi deyir ki, mənim ailəmi uşaqlarımdan ayrı salan baldızımdır. Yalan deyir, yalan deyir, yalan deyir. Mənim baldızım bu dəqiqədə uşaqlarımı ilə görüşür, can qadan alımı ilə. Bu bir. Qulaq az, Xoşqədəm xanım, bir dəqiqə qulaq az. İkinci, mən eşidəndə ki, bu bir qız doğubdur. Getdim Suraxanı rayon məhkəməsinə, vəkili 10 manat pul verdim. Maddi vəziyyətim çətin olduğuna görə mən bu adamdan boşuyun, boşandım. Mən göndərəcəm sizə boşanma tariximi WhatsApp-da. Aydındır, yaxşı. İndi icazə ver, indi icazə ver, qoy atayla oğul görüşsün, danışsın. Görüşsün, onun qabağını görən yoxdur. Özün də hazırlaş, ikisi də Nataşanın gətiririk. Nataşa zad yoxdur, Xoşqədəm xanım, valla bu özündən deyil. Ay xanım, o özü demir. Yoxdur. O Rusiyyətdə olan uşaq da mənimki idi, dünən deyildi. Yox, Gəncədə gedib aylarla 6 ay özlü qalıb, 6 ay hamilə göndəribdi. O bizdən sonra ola bilər, məndən sonra ola bilər. Yox, sən ola olaydı. Yox, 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 mən ola ola, qəti ola bilər. Bazarda işləyən vaxtı. 16 il məni sevib, eşqimdən dəli olan insandı ki, o mənim üstümə heç vaxt arvad almazdı. Bəs deyə bir dənə qız dünyaya gəlib, Səkinə. Səkinə olub, onda mən icazə vermişəm. Mən baldızım dedi ki, mən onda bunu evləndirirəm. Anam həyəsizdir, baxsın, mən də dedim ki, evləndir. Evləndirdi, Səkinə doğulandı da mən getdim boşanmaya ərizə verdim, boşandım. Aydın, aydın, indi kişini aparırsan. Hara aparım? Kişini mən niyə aparım ki? Mən kişini verirəm ona, heç aparam. Kişi olur, mən kişini. Yaxşı, mən qaçdım. Ay, ay, Rəhman bəy, gəl. Ay, Rəhman bəy, gəl, gəl. Azıq, Arif, danışam. Allah. Nə bilim, valla, yəni qapımızı kim açacaq, bilmirəm. Girmək üçün istəyirəm. Bu müsibətdir. Bu dəhşət idi, ay Rəhman bəy. Heç belə olmamışdı. Bizi deməli başlı. Yəni, xanım nətər gücdü xanımdır. Zülfiyə xanım. Gördünüz orada. Valla, mən dəhşətlər gördüm. İkimiz də keçir, Rəhman bəy. Belə gülür. İndi o kişini mən kirəşdim ki, yəni hisslərim məni aldatmayıbdır. Həqiqətən də mən elə o kişini yaxşı müdafiə eləmişim. Dəhşət. Gördünüz də, özünüz gözünüz şahin. Hələ, obri qadınların da xasiyyətini öyrənmək lazımdır. Onlar da görün nələ o, necə olub. Vay, vay, vay.